Yurttaş yaşandı ölümle nəticələnən yol nəqiyyat hadisəsi baş verib. Hadisə rayonun Quşçu kəndində qeydə alınıb. Hərəkətdə olan Vaz 2106 markalı avtomobilin sürücüsü idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq Qoşqar çayının üzərindəki körpüdən aşıb. Qəza zamanı 32 yaşlı Rövşən Aliyev və 27 yaşlı Ruslan Cabbarov xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Avtomobildə sərnişin kimi əyləşən 1990-cı il təvəllüdlü Daşkəsən rayon sakini Vüsal Rüstəmov isə dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.